Reportaja Allegri'nin çox məşhurlaşmış bir sözü ilə başlamaq istəyirəm. Kasıb hələ zəif demək deyil. Azərbaycan Premier Ligası 2014-2015 mövsümü yekunlaşır və Xəzər Lənkəran bugün Simurqu qəbul edir. Çətinliklərə rəğmən bugün Zaqatala təmsilçisi Lənkərana gəlib və bu qarşılaşma bir qədər sonra Ömər Paşayevin start fiti ilə başlayacaq. Komandanın digər bizə tanış olan futbolçusu Oruc Balaşlıdır və beləliklə bu qarşılaşma başladı. Oyun başlayandan hələ ki Simurq futbolçularının meydandakı düzülüşünə diqqət yetirirəm. Kim hansı mövqeydə mübarizə aparır? Oy, oy, oy. İndi qapı xəttindən çıxardılar bu topu. Xəzər Lənkəran bu dəfə sağdan hücum qurmağa çalışır, Kazıma qarşı qayda pozuldu. Ötürmə, İlyas topu qəbul eləyə bilər, bildi. Asma, zərbə də vuruldu, amma yenə ülvi. Ona görə yenidən axtarışlar aparmaq lazımdır. Top çox uzaq nöqtəyə göndərildi və təhlükə yaşandı, istənilən aldı təhlükə yaşandı. Mirzəyev qayıtdı yerinə və topu ötürdü İlyasa, top qayıtdı erişinə. Ani top itkisi və indi hücumu davam edir Simurqun. Uzaq məsafədən zərbə. Cavad ilkin top istəyir. Ama geriyə oynadılar. Xəzər Lənkəran topu qazana bilsə təhlükəli əks hücum olacaq. Belə də oldu. Elnurla hücum davam edir Xəzər Lənkəranın. Elnur. Elnur Cəfərov. Elnur Cəfərov özü zərbə yerinə yetirdi. Elə də uğurlu alınmadı. Burada başqa versiyalar da ola bilərdi. Hər halda Kazımı ötürmə bəlkə də real gol demək idi. Ömər Paşayev fitini verdi. Raid Əmirquliyev. Və budur, Ömər Paşayevin fiti ilk hissə bitdi. Və ikinci hissəni başlatdı. Raid Əmirquliyev. Elşən. Soldan Xəzər Lənkəran hücum qurmağa çalışır. Elşən. Geriyə oynamalı oldu. Vüsal İskəndərli tamamilə nəzarətsiz idi, top istirdi, amma topu ona çatdıra bilmədilər və itirdilər. Əmirquliyev yenə oyunu öz üzərinə götürüb ardıcıl 2 epizodda. Elnurun sola ötürməsi. Asma, oy, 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 çətin vəziyyətdə də olsa zərbə vura bildi Kamran, amma bu elə də uğurlu alınmadı. Nələr isə dəyişmək lazımdır, hər halda baş məşqçilər də bu haqda yəqin ki düşünürlər. Ötürmə Əmirquliyevə, Raid Əmirquliyev. Əmirquliyevin ötürməsi, ay, ay, ay. Ama imkan vermədilər Vüsala topa çatmağa, konkret olaraq Raid Əmirquliyev. Kazımı ötürdü topu, Kazım Turalla oynadı, Tural topu qaytardı Kazıma. Kazım, əla bir zərbə, bax bu, bax bu. Bax bu hücum və bax bu zərbə. Elşən. Yenidən sola oynadı. Əmirquliyev. Əmirquliyev özü üçün rahatladı. Əmirquliyevin zərbəsi. Bax bu. Kapitan zərbəsiydi bu. Azalla oyunda ötürmə verdiyi zona idi bu. Amma bu dəfə təbii ki uyğun futbolçu yox idi. Raid Əmirquliyev. Əmirquliyev, Əmirquliyevin zərbəsi yenə təhlükəli alındı. Raid Əmirquliyev korner qazandırdı komandasına. Xəzər Lənkəranın son hücumu bəlkə də. Görək komanda bu hücumu nə ilə nəticələndirəcək. Sağda bir qədər boşluq var, hər halda orada oynamaq olardı, amma paraşüt ötürmə vermək
variantını seçti komanda. İndi kapitan topladı. Emir Quliyev ötürməsi Mahsuna. Mahsun. Mahsunun asması. Oy oy oy. İki futbolçu burada. Elnur və İlyas. Heç nə ortaya çıxara bilmədilər və 90 dəqiqəlik mübarizə başladığı kimi də sona çatdı. Belə, eşidilmə ümidi ilə hələlik.